Praktik Python kursumuza daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Bu gün nə öyrənərik? Bu gün bizim mövzumuz lokal və qlobal dəyişənlərdir. Biz bu gün baxacağıq ki, lokal dəyişən necə olur və bir də baxacağıq ki, bu gün biz qlobal dəyişən necə olur. Socha bilərsiniz ki, bəs bu bu gün üçün keçdiyimiz mövzu biraz ağır deyilmi? Yəni ki, praktik Python kursu üçün ağır nəzəri məlumat deyilmi? Əncəllər mən də elə düşünürdüm, lakin biz botları yığarkən, orada botlarda hər hansı bir mesaja görə verilən cavab reaksiyasında aldığımız nəticəni bütün proqram daxilində istifadə etmək lazımdır və mən gördüm ki, kurs iştirakçılarının lokal və qlobal dəyişənlərdən məlumatının olmaması onları orada problemlərlə qarşı-qarşıya qoyur. Ona görə düşünürəm ki, bunu mütləq biz öyrənməliyik. Lokal və qlobal dəyişənlər nədir? Təsəvvür eləyin ki, bir dəyişənilimiz var, A dəyişəni. Gəlin yəni, bu A dəyişənilini İr ağoyaq adında a bərabərdir. Məsəl üçün qiyməti 20 olan bir dəyişənimiz var. Və əgər biz proqramda bu dəyişəni çapı çıxartsaq, hamınız bilirsiniz ki, yəni problemsiz şəkildə bunun cavabı olacaq 20. Çünki burada heç bir şey yoxdur. Amma əgər bizim burada bir dənə funksiyamız olsa, funksiyalar haqqında siz artıq məlumat almışsınız. Def olsa, məsəl üçün e, myfunc yazsaq bura, deməli my fonk yəsam belə bir funksiya adında bir funksiya olsa və bu funksiyanın içərisində də bir kiçiyə olsa və bu kiçiyənin qiyməti yuxarıdakindən fərqli olaraq 20 yox 2 olsa mən bu funksiyanın içərisində desəm ki print a. Yəni a-nı çap et. İndi gəlin görək biz e, ilk öncə Bilə deyək də hələ funksiyanı çağırmamış hansı qiyməti çapı çağırırıq. Baxın mən burada ram vururam. Ram vurduğum zaman görürsüzmü 20-ni çap eləyir. Niyə? Çünki hələ funksiya işə düşmür. Yəni bir şey mən demişdim ki, indentation-ı izah eləyəndə demişdim bunu. Python-da hər hansı bir kod bloku başqa bir kod blokunun içərisində yer alırsa, bu zaman onunla müəyyən bir boşluqla ayrılır. Yəni bu boşluq onu göstərir ki, yəni 5-ci sətir, bu sətir işə düşməsə, 6-cı və 7-ci sətirlərə müraciət olunmur. Proqram davam edir. Yəni düşür 8-ci sətirə və oradan da 10-cu sətirə beləcə davam edir gedir. Amma əgər 5-ci sətir işə düşsə, yəni mən bu funksiyanı çağırsam, bu zaman artıq burdakı qiymətdən də istifadə olunacaq. Gəlin indi funksiyamızı da çağıraq. Bura yazaq, misal üçün sadəcə my_func, yəni mənim funksiyam bunu çağıraq və run deyək. Bu zaman fikir verirsinizmi? Yəni my_func çağırdığım, yəni funksiyamı çağırdığım yerdə aldığım qiymət 2-dir. Amma ümumiyyətlə print deyib çağırdığım qiymət nədir? 20-dir. Bunu daha rahat başa düşmək üçün burada bir köməkliyik eləyəcəm sizə. Bura yazaq ki, deməli lokal. Lokal yazandan sonra iki nöqtəmizi qoyaq bu şəkildə və bu olsun A. Yəni bu A bizim lokal ağımız olsun. Və burada da eyni şəkildə yazaq. Bura da yazaq ki, deməli global. İndi burada məsələ nədən ibarətdir? Bir də nöqtəmi qoyum, e, izahana keçək. İndi burada məsələ ondan ibarətdir ki, baxın lokal dəyə çat olan funksiyanın içərisindəkidir. Yəni bu 2 lokal olaraq çap olunur. Amma qlobal olaraq çap etdiyim funksiyanın çölündəkidir. Yəni bu 20-dir. Deməli, hər hansı bir funksiyanın içərisində yer alan e, dəyişənlərə mən deyirəm proqramlaşdırma dilində lokal dəyişənlər və hər hansı bir proqramın kənarında olan dəyişənlərə isə mən deyirəm qlobal dəyişənlər. Yəni lokal, qlobal sözləri buradan gəlir. İndi burada bəzi başqa məsələlər ortaya çıxır. Nə məsələlərdir? Gəlin onlara baxaq. Əgər təsəvvür eləyin ki, bizim İçərədəki dəyişənimiz, məsəl üçün, iki dəyişənimiz yoxdur. Yəni mən kommenti bura atdım və o dəyişəni söndürdüm bir növ. Gəl indi görək nəticəmiz nə olacaq? Fikir verirsinizmi? Hər ikisi 20 oldu. Niyə? Çünki bu funksiya əgər özündəki dəyişən yoxdusa, yəni 2-nin içərədəki qiyməti yoxdusa, avtomatik olaraq yuxarı referans eləyir və bu 20-ni alır və özünə görə qiymət götürür. Yəni həm lokalı 20 verir, həm də qlobalı 20 verir. İndi biz bunun tərsini etməyə çalışırıq. Yəni baxın, bunun statusu, yəni qlobalın statusu so aşağıdakı lokaldan daha üstün olduğu üçün lokal silinən kimi və ya lokal belə deyək də proqramdan qararlaştırılan kimi bütün yük globalın üstünə düşür və proqramın daxilində də funksiyanın belə deyək də içərisində də başlayır həmin o ə, globaldan istifadə olunmağa. Əgər mən istəyirəmsə ki, mənim lokal dəyişənim, yəni 2 global olaraq istifadə olunsun, bu zaman nə edirəm? Baxın bunu qaytaraq yerinə və yenə proqramımızı çalışdıraq və bu zaman gördüyünüz kimi lokal dediyim zaman 2 çap olunur, qlobal dediyim zaman 20 çap olunur. İndi mən burada gəlsəm, yazsam ki, qlobal, fikir verin, A. Yəni bu declarationla mən nə demək istəyirəm? Deyirəm ki, mənim A dəyişənim artıq lokal deyil, o qlobaldır. Yəni qlobal nə deməkdir? Yəni funksiyanın həm içində, həm də çölündə sən bundan istifadə edə bilərsən. Run dedim və bu şəkildə gördünüzmü? Artıq mənim ə, belə deyək Aşağıda 11-ci sətirdə çağırdığım, hansı ki ində qədər mənə 20-ni göstərirdi, o da artıq nəyi göstərməyə başlayır? 2-ni. Yəni bir növbə artıq bunun varlığı və yoxluğu arasında heç bir fərq yoxdur. Sən üçün mən bunu kommentə də atsam, yenə proqram çox rahat işləyir. Yəni artıq mənim bu 2 dəyişənim. Tekcə bu funksiyanın daxilində yox, ümumiyyətlə bütün kod blokunun özünə aiddir. Yəni hər yerdə mən ona müraciət edib onu çağıra bilərəm. Yəni mən bir növ lokal olan iki dəyişənimı artıq qlobal eləmişəm. Yəni o dəyişənim artıq qlobaldır. Yəni qlobal o deməkdir ki, proqramın hər yerinə mən ona müraciət edə bilərəm. İndi burada maraqlı olan nədir? Baxın, burada maraqlı olan odur ki, yəni bunu da yerinə qaytaraq Proqram sətir-sətir işləyir. Bunu siz interpretatorları öyrənəndə demişdiniz. İndi burada bir məsələ var. Əgər mənim 4-cü sətirdəki bu funksiyan Yəni bax bu hissə işə düşməsə, yəni mən bir növə onu çağırmasam, bu zaman artıq bax bunun içindəki global adı işə düşmür. Və deməli mən bu içəridəki 2-ni çöldəki 20-nin yerinə qoya da bilmirəm. Bunu necə başa düşək? Təsəvvür eləyin ki, mən bu funksiyamı söndürdüm, yəni funksiyanı çağırmadım. Baxın, hələ ki lokal global eyni qiymət alır. Və mən bu kodu ran etdiyim zaman globalım 20 alır. Yəni bu nə deməkdir? Nə oldu burada? Yəni nə baş verir? O baş verir ki, burada Mən global olaraq təyin etdiyim 20-dən istifadə edirəm. Yəni mən bu funksiyanı çağırmadığım üçün 4-cü sətirdən 7-ci sətirə qədər olan kodum bu hissəsi işə düşmür və nəticədə mənim burada təyin etdiyim declaration-lar və burdakı belə deyək də əlavə kodlar da buna uyğun olaraq işləmir. Yəni mənim lokal dəyişənimin qlobal olması üçün ilk öncə o lokal dəyişənin daxil olduğu kod bloku, yəni funksiya işə düşməlidir. Əgər mən o funksiyanı çağırmıramsa, aydın məsələdir ki, o funksiyanın içindəki qiymət də istifadə olunmur və dolayısıyla o ə, qlobal olaraq da təyin oluna bilmir. Məsəl üçün mən əgər bunu yerinə qaytarsam Yenə qaytarsam və bu şəkildə ran vurduğum zaman gördüyünüz kimi, yəni lokal olaraq alıram 2, qlobal olaraq da alıram yenə 2. Niyə? Çünki artıq mən burada təyin eləmişəm ki, fikir verin, yəni bu ad eşənim mənim nədir? Yəni ki, ə, artıq qlobal dəyişəndir. Yəni sən bu 20-ni yox, hər yerdə mənim təyin etdiyim bu 2-ni istifadə edəcəksən. Yəni bu təlimatla mən proqramə bunu demiş oluram. İndi burada bəzi başqa maraqlı məsələlər də, nüanslar da ortaya çıxır. Desəv edirəm ki, mən bunun həmin aşağı hissəsindən, yəni funksiyanın önündən bir dənə də B təyin eləyirəm və bu da çöldə olduğu üçün buna da qiymətini 30 təyin eləyirəm. Və mən burda aşağıda düşürəm. Fikir verin, bax bu 2-nin aşağı hissəsinə burada B-ni yazıram və B-nin içəridəki qiymətinə də 3 deyirəm. Yəni çöldəki böyük qiymətlərə 30 və 20, içəridəki kiçik qiymətlərə isə, yəni lokallara isə 2 və 3 deyirəm. Və bu şəkildə mən bir dənə də Ctrl C və Ctrl V etsəm Burada ağını yox, bəynini çap etməsini istəsəm, indi baxın çox maraqlı məsələ olacaq. Mən bunu ıı, run etdirdiyim zaman bir cədiqə burada da onu eləyək. Control C. Deməli Control V. Aha. Mən bunu run etdirdiyim zaman görün nə olur. Baxın, lokal olaraq iki çap olunur. Bu hansıdır? Bu lokal o 2-dir ki, funksiya işə düşüb və mənim daha doğrusu bu lokal hələ bu qlobaldır. Yəni belə deyək də bu A qlobal olduğu üçün artıq bu qiyməti götürür və bu qiyməti bununla əvəz eləyir. Yəni bu 20 yoxdur artıq. 20-nin yerinə 2 var. Çünki bu 2 qlobaldır axı. Ona görə 20-ni ilk öncə nə edir? Çap eləyir. Və 20-ni çap eləyəndən sonra ondan sonra davam eləyir. Baxın burada 3-ü çap eləyir, yəni lokaldan. Sonra qlobaldan da ikini və təzədən də nə çap eləyir, ikini çap eləyir. İndi sualınız odur ki, yəni əsas məsələmiz odur ki, təbii ki, mənə vermək istədiyi sual odur ki, bu 30-la 20 niyə çap olunmadı? Yəni necə oldu ki, mən burada yuxarıda 30-u və 20-ni deklarə etməyimin baxmayaraq onlar məndə çap olunmurlar. İndi burada mən belə deyək, funksiyanı çağırdığım üçün Funksiyanın daxilindəki qiymətlər artıq çap olunmur. Əgər mən bu global a məsəsini e, # ilə alsam, yəni onu comment olaraq təyin eləsəm, bu zaman fikir verin, funksiya işə düşdüyü an funksiya üstündəki 2 və 3 qiymətlərini çap eləyir. Global hissəsində isə fikir verirsinizmi? 20 və 30 qiymətləri çap olunur. Yəni belə deyək sizin üçün, bax bu yuxarıdakı iki sətirin çap olunmasının səbəbi qarı bu hissədir. Yəni funksiya çağırıldığı üçün bunlar ikisi çap olunur. Bu aşağıdakı iki dənəsinin çap olunmasının səbəbi isə bax bu iki dənənin çap olunmasının səbəbi isə bunlardır. Yəni mən bu şəkildə nə etmiş oldum? E, funksiyanın içindəki və çölündəki qiymətləri ayrı-ayrı çap elədim. Amma mən global a yazsını bura geri qaytarsam, yəni a-ya global e, desəm Bu zaman fikir verirsinizmi? İlk öncə funksiya burada fikirləyin 11-ci sətirdən başlayır çıxış əməliyyatları. 11-ci sətirdə funksiya işə düşür və funksiya özünün lokal qiymətlərini mənə qaytarır. Yəni nəyi? 2-ni və 3-ü. Bundan sonra printlər işə düşür və print a, yəni a-nı çap elə və print b, b-ni çap elə. İndi burada misal üçün bir şeye diqqət yetirdinizsə, ə üzr istəyirəm, burada mən ə, b yazmamışam. Ona görə də bəs yəni, qarışıqlıq ola bilər. Bir dərar muraq. Hə, vəssalam. İndi daha gözəl və daha aydındır. İndi burada əsas məsələni izah edə bilərik. Baxın, mənim burdakı A dəyişənim lokal olduğu üçün, yəni lokal olduğu üçün və o qlobal ə declarationa mürüz qaldığı üçün, yəni artıq qlobal sayıldığı üçün, mənim funksiyamın içində də onun qiyməti 2-dir. Funksiyamın çölündə də onun qiyməti 2-dir. Fikir verin. Yəni bayaq dediyim kimi, bax bu 2 sətirin çap olunmasının səbəbkarı budur. Yəni deməli burdan çıxan qiymətlər bu qiymətlərdir. Funksiyanın içindəki qiymətlərdir. Amə mənim bu aşağıdakı 2 sətirim nəticə olaraq mənə bunları verir. İndi fikir verin. Anı çap elədiyim yerdə mən 2 alıram. Niyə? Çünki funksiyanın içərisində A artıq nədir? Globaldır. Yəni bizim üçün bu qiymət yox, A üçün verdiyimiz bax bu qiymət sayılır. Amma B-yə global declaration vermədiyim üçün, yəni bu B funksiyanı yalnız içində işlədiyi üçün, artıq fikir verin, mən kənardan B çağıranda, bu içəridəki B-yə yox, avtomatik olaraq bu B-yə müraciət eləyirəm, amma bu 30 olan B-yə. Onu gördüyünüzə fikir verirsinizmi? Yəni burada artıq mən 30-u çap etmiş oluram. İndi e, deyə bilərsiniz ki, məsəl üçün mən B-ni necə global eləyim? Çox sadə. Sadəcə B-dən yuxarıda yazırsınız ki, global B. Amuşaqılda yəni, yazdığım zaman artıq mənim lokal dəyişənlərim, yəni 2 ilə 3 artıq 20 ilə 30-un yerindədirlər və bir növ mənim 20 və 30-a ehtiyacım yoxdur. Məsəl üçün bu proqramı ran etdirdiyim zaman görürsünüzmü lokalda 2, lokalda 3, qlobalda 2 və qlobalda 3 qiymətlərini alıram. Yəni bunlar hamısı funksiyanın daxilində təyin etdiyim qiymətlərdir. Yəni bir növ mənim bu 3-cü və 4-cü sətirdəki 20 ilə 30-um artıq yoxdur. Yəni bunlar ümumiyyətlə görünmürlər. Bundan başqa Bir şey də var, onu da sizin diqqətinizə çatdırmaq istəyirəm. Burda nəzərə alın ki, hər hansı bir x daxil eləyə bilərsiniz və bu x-a sadəcə deyə bilərsiniz globals. Bu x-a globals dediyiniz zaman və onu çap etdirdiyiniz zaman, bir şey deyim, ondan sonra onu çap edərik. Baxın, bu x hardadır? Funksiyanın daxilində, düzdürmü? Əgər mən gəlsəm aşağı hissəyə, fikir verin, və burdan çalışsam ki, onu çap edim, məsəl üçün yazsam ki, print x, Mən xırdə görə bilmirəm. Niyə? Amma ah, bu çox maraqlı bir sualdır. Niyə x-i görə bilmirəm? X-i ona görə görə bilmirəm ki, bu x lokaldir, yəni funksiyanın içərisində təyin olunub. Və mən onu çöldə, yəni funksiyadan kənarda heç bir halda istifadə edə bilmirəm. Və bunu istifadə etməyin tək yolu, tək yolu çıxıb burdan, eee, indi iki iş görəcəyik burada ayrı-ayrılıqda. Məsəl üçün mən burada global x yazsam, görürsünüzmü? Global x, bunu yazdıq İndi bu şəkildə də gəlirəm aşağı, görüm burada x-a qiymətini verə bilərəmmi? Görürsüzmü? Hələ də verə bilmirəm. Niyə? Çünki onun analoqu, yəni qlobal analoqu yoxdur. Mən bura daxil olsam və yazsam ki, x bərabərdir, məsəl üçün 1 ədəd, məsəl üçün 1. Hə, x-a bir qiymət verəndən sonra mən artıq burdan həmin o x-i yeyə bilərəm, çağıra bilərəm. Hə, indi artıq bu x-a çağıra bildiyim üçün bayaqki Məsəllərə görə mən x-i buradan global eləyib, yəni funksiyanın içərisində aldığım x-in qiymətini, bax burada aldığım qiyməti, buna bir dənə diqqətlə fikir verək. Burada aldığım qiyməti avtomatik olaraq ata bilirəm bunun yerinə və bunun yerinə ata bildiyim üçün də ondan funksiyanın çölündə istifadə edə bilərəm. Yəni burada güzgü kimi bunu təsəvvür edə bilərsiniz. Əgər sizin funksiyanın çölündə eyni adlı dəyişəniniz yoxdursa, içərədəkini global eləyə bilmirsiniz. Yəni global etmə eləməyin məntiqi odur ki, eyni adda iki dənə dəyişən olmalıdır. Biri funksiyanın içində, biri funksiyanın çölündədir olmalıdır. Və yalnız bu olandan sonra siz funksiyanın içindəkinin qarşısına global aç sözü yazıb onun global məqsədlər üçün, yəni funksiyanın çölündə də istifadə edə bilirsiz. Lakin əgər funksiyanın çölündə bu yoxdursa, siz bunu təbiəti olaraq istifadə edə bilmirsiniz. Yəni bunu da bayaqdan izah edirdim. Düşünürəm ki, problem deyil. Bəs yaxşı, bu globals nədir? Bayaqdan soruşa bilərsiniz ki, indiyə qədər global yazırdıq, indi globals yazdıq. Globals nə deməkdir? İndi fikir verin, mən burada print x dedim, ümid edirəm ki, ə, xəta baş verməyəcək, baş vermədi, bəli. İndi fikir verin. Bura qədər riayiti məsələdir ki, bayaqkilərdi. Hətta başa düşmək üçün mən bunları sizin üçün gizlədə də bilərəm. Bunları gizlədəyəm. Bunu gizlətmək, çünki bunu gizlədəndəcə kod ə, xəta verir, çünki x'ımız funksiyanın içindədir, mən bayaq dedim axı. Yəni funksiyanı çağırmasam, mən o x'dan, yəni burdan 14-cü sətrdən yararlana bilmirəm. Run deyək buna və run dediyimiz zaman burada maraqlı bir şey açılır. Fikir verirsinizm bura? baxın bu. Bu nə deməkdir? Axı bu nə deməkdir? Bu deməli mənə əslində babo globals sözücü var, bax bu. Bu mənə əslində mənim təyin etdiyim global dəyişənlərimin bir siyahısını verir. Və həmçinin onların yaddaş adreslərini də göstərir. Yəni yaddaş adresləri bu dəqiqə sizə maraqlı olmaya bilər. Sizə maraqlı olan bax bu hissədir. Yəni bütün bu kodun içində bizə lazımdır bu. Yəni A-nın qiyməti deyir ki, global olaraq 2-dir, B-nin qiyməti də global olaraq 3-dür. Ağəniyə belə deyir, x-ın qiyməti 20, b-nin qiyməti 30dur, çünki burada global declaration-lar var. Əgər mən bu global declaration-ları saxlasam, yəni onları global etməsəm, bu zaman run eləyəndə mən həmin o yerdə bir dənə fikir verək bura, həmin o yerdə fikir verin nə alıram? 20-nən 30-a alıram. Bu mənə ümumiyyətlə qlobalar, qlobal dəyişənlərin qiymətini verir. Soçu bilirsiniz ki, bu o qədər mühacibdir, çox vacibdir. Niyə desə bilirsiniz ki, sizin 200-300 sətirli bir kodunuz var və hansısa bir yerdə, hardasa bir qlobal dəyişən təyin etmisiniz və hansısa bir funksiya üçün desiniz və sizə həmin dəyişənin hansı qiymətə alındığı lazımdır. Yəni olub-olmadığı və ya ilkin qiymətinin nə olduğu lazımdır. O zaman sadəcə x = globals yazıb həmin x-i tapçıq hazırlamaqdan siz e, təyin edə bilərsiniz ki, həmin o e, kodun lap başında təyin etdiyiniz dəyişənlərin qiymətləri nədir və təbii ki, bundan başqa məqsəd üçün də istifadə eləmək olar. Bunu götürüb anlayansı bir başqa yerə mənimsədib, oradan filtrləmə əməliyyatlarının köməyi ilə x-in, y-in orijinal qiymətlərini, yəni a-nın, b-nin orijinal qiymətlərini alıb başqa məqsədlər üçün də istifadə etmək olar belə və lokal və qlobal dəyişənlər haqqında düşünürəm ki, hər şeyi izah etdik, yəni dərindəməsində danışdıq bu mövzunu. Bu sizə ən çox lazım olacaq. Botlarınızı proqramlaşdırarkən, çünki orada, e, belə deyək, daha botun hər bir cavab reaksiyası bir funksiya ilə tənzimləndiyi üçün, siz lokal və qlobal dəyişənləri istifadə edə bilməsəniz, botlarınızın cavab reaksiyalarından çıxan nəticəni kodun digər hissələrində istifadə eləy bilməyəcəksiniz. Ümid edirəm ki, faydalı bir video dərs olub sizin üçün. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik.